Köhnə mülkün sahibəsi. Bəzi yerlər getdikcə pis auralı olur, çünki orada nəsə pis hadisələr baş verir. Digər yerlər isə özləri həmişə pis olub. Ölü əkslər şəhəri. Proloq. 6 iyul 2016-cı il, saat 21:40. Qribova, Göbələkli mülk. Moskva vilayəti. Burada dəqiq tonqal yandırmaq olar. Alışan balaca çır-çırpı artıq qalın odun parçalarını da alışdırıb, tonqalı daha dayanaqlı edəndə İra maraqlandı. Tonqalla məşğul olan Maks qaşlarının altından istehzalı baxışları ilə sanki deyirdi. Bu sualı indi verərlər. Onların yanında Allah bilir kimin haradan gətirib bura atdığı, qutunun üstündə oturan Yulia sadəcə büzüşərək, gözlərini başlarının üstündəki qaralmış tavana dikdi. Onu başqa sual daha çox maraqlandırırdı. Burada qalmaq olmaq. Ömründə çox şey görmüş köhnə butikli aşaraq onları altında bastırmayacaq. Ancaq bu sualı bura gəlməmişdən əvvəl vermək lazım idi. İndi isə mənası yox idi. Vitya dedi ki, onlar tez-tez bura toplaşırlar və indiyə qədər heç kimə bir zərər toxunmayıb. Yəni, bura olduqca təhlükəsizdir. Niyə bu balqabağı gətirmisən? Hansı cəhənnəmə gərəkdir? Qəfil gülən Vitya həmşə olduğu kimi şüşənin boğazından, qurtumladığı pivədən az qala boğulacaqdı. Hamı dərhal, həcimli parça çantadan, dişli ağzını dəhşətli gülüş bəzəyən balqabağı çıxardan Motiyə tərəf döndülər. Yulia elə maraqlanmaq istəyirdi ki, rəfiqəsi iyul ayında balqabağı haradan tapıb, amma diqqətlə baxanda anladı ki, balqabaq plastikdəndir. Görünür, o bu balqabağı keçən il, bəlkə də inşil, Halloween üçün almışdı. Motiyə Yulianın indiyə qədər gördüyü, ən boş və mənasız baxışları olan bu miniatur sarışın qız sadəcə gözlərini qırpdı. Ölülərin bayramı deyil ki, bəyəm. Vitya ağzındakı pivəni fontan kimi ətrafa səpərək, göz yaşlarında boğularaq, dodaqaltı nə axmaqdır kimi bir şey mırıldadı. Lakin Maksın sərt baxışlarını görüb əllərini yuxarı qaldıraraq sanki dedi, mən elə bir şey demədim, sən doğru eşitmədin. Pişikim, İvan Kupola ölülərin bayramı deyil, deyən Maks son 3 ayda görüşdüyü sevgilisinə izah etdi. Bu bayram yay gün dönümü ilə bağlıdır. Moti bir neçə dəfə çənəsini tərpədərək saqqızı çeynəyib sınayıcı baxışlarla Maksa baxdı. Sən özün dedin ki, Halloween Amerika satinistlərin bizim boynumuza qoyduqları yad bir bayramdır. İvan Kupola isə eyni bayramdır, amma bizim doğma bayramımızdır. Belə? Hə, amma Halloween isə ölülərin bayramıdır. Bu o deməkdir ki, Kupola da ölülərin bayramıdır. Mən səni səhv başa düşdüm. O, hirslənmişdi və artıq dava etməyə hazır idi. Artıq Yulia ilə baxışan İrada pıqqıldayıb gülürdü. Motinin məntiqi ilə heç kim mübahisə edə bilməzdi. Belə də heç kim heç istəmirdi də. O, adətən nə isə başa düşməyəndə çox əsəbləşirdi. Əslində, o tez-tez başa düşmürdü və heç kimin argumentlərini dinləmək belə istəmirdi. Bunun görə də ətrafdakıları onunla mübahisəyə girişməkdənsə razılaşmağı üstün tuturdu. İndi də Yulia münaqişəni yatırmaq üçün sadəcə mızıldadı. Kimin vecinədir? Orada şər tüqyan edir, burada da. Bunun hansı səbəbdən baş verdiyini əhmiyyəti var? İra fısıldayıb gözlərini süzdürdü. Vitya başını silkələyib şüşəni başına çikdi. Maks isə əllərini yelləyərək nəhayət alovlanan tonqalın yanında yerdən qalxıb, əllərini bir-birinə çırparaq tozunu təmizlədi. Belə baxanda düz deyirsən. Bu sözlərin ona aid olduğunu sanan Moti qələbə ilə gülümsədi. Plastik balqabağın içərisində olan kiçik lampanı yandıran düyməni bastı. Təntənəli surətdə onu yanına qoydu. Balqabağın sifəti şeytani bir işıqla parıldayaraq Yulianın gözünü qamaşdırdı.
Adətən hər hansısa bir mağazada və ya mənzildə belə timmalları, hətta tematik vaxtlarda belə o qorxmazdı. Ancaq indi burada, şəhərdən kənarda, köhnəlmiş divarları və sınıq pəncərələri sökük bir mülkdə, hələ üstəlik gün batdıqdan sonra, səman hələ də işıqlı olsa da evin künclərində artıq qorxulu kölgələr görünməyə başlayan vaxt, hər şey insanda xof yaradırdı. Yola yenə yerləşdikləri bu otağı nəzərdən keçirdi. Burada yəqin ki, bir vaxtlar rəqs salı və ya buna bənzər bir şey olmalı idi. Otağın hündür tavanı demək olar ki, zülmətdə itib batmışdı. Otağın içində futbol oynamaq üçün kifayət qədər yer var idi. Bayır divarda vaxtı ilə pəncərə olan yerlərdə isə indi nəhəc dəyərliklər qalmışdı. İndi təsəvvür etmək çətin idi ki, bir vaxtlar bura zəngin bərbəzəkli və dəbdəbəli olub. Gözəl uzun paltarlı qadınlar və gülməli kostyum və forma geyinmiş kişilər burada toplaşıblar. Qulluqçular ora-bura qaçaraq qonaqlara əsl fransız şampan şərabı verirdilər. Dəvət olunmuş musiqicilər küncdə oturub qonaqları rəqsə dəvət etdirmiş kimi vals çalırdılar. İndi zibil yuvasına çevrilmiş daş sobada, kamində, həzin səslə çırhatırla odun yanırdı. Hər yerdən ucalan danışıq səsləri, qadınların əllərində tutduqları yelpiklərin xışıltısı və boğuq gülüş səsləri eşidilirdi. Bir neçə saniyə ərzində Yuliyanın təxəyyülü irəliyə gedərək həmin dövrə xəyalını apardı. Hansısa filmdə gördüyü həmin möhtəşəm səhnələr gözlərinin önündə canlandı. Amma Vikyanın onun yanına qoyduğu pivə şüşəsinin zingildisi onu indiki zamana qaytardı. Vikya Maksın köhnə maşınının yük yerindən tapdığı köhnə çirkli yorğan döşəkçəni altına ataraq yerdə oturmuşdu. Deməli, Helion Amerika satanistləri üçün olan bayramdır. İra rişxəndlə soruşub təkəbbürlə Maksa baxdı. Onun yeri hamıdan daha rahat idi. Çünki o evdən özü ilə kiçik qatlanan oturacaq gətirmişdi və onun üstündə rahatlıqla oturmuşdu. Balıqçılar balıq tutmağa gedəndə belə oturacaqlardan istifadə edirdilər. O da deyəsən atasından borc götürmüşdü bu oturacağı. Ya da ki, Halloween payızda artıq soyuq olanda olur. Onda da belə qorxulu, tərk edilmiş yerdə oturma qalınmır, dedi Vitya hıqqıldayıb gülümsədi. Kofi almağa həmşəki kimi pul yox, həm də sabah yenə dərslər var. Ona görə də bunu qeyd etmək üçün heç də əyləncəli görünmür. Maks yenidən dostuna narazı bir nəzər salıb, ona nalayıq bir hərəkət göstərdi. Bunu görən Moti axmaqcasına hırıldayıb, santasından bir şüşə pivə çıxartdı. Yalnız kiçik və qadın sayağı, ya qey frut, ya da limon dadında. Şəhər əfsanələrindən söz düşmüşkən, deyə Maks tonqal və Halloween haqqında söhbətlər düşməmişdən əvvəl danışdığı mövzuya qayıtdı. Eyni zamanda bel çantasından balaca dinamik çıxardıb, onun vasitəsilə telefonuna musiqi qoşmağa hazırlaşırdı. O, əfsanələrdən biri belədir. Bir mənzildə gecə mətbəxtdən damcıldayan suyun səsi heç kəsi yatmağa qoymur. Bilirsiniz də necə olur, sakit, lakin sizi dəli edən, vəsvəsəyə salıb yatmağa imkan verməyən o ritmik damp, damp, damp. Əvvəlcə ata ayağa qalxıb mətbəxə keçdi. Vaxt keçsə də o geri qayıtmadı. Amma suyun səsi kəsilmədi. Maks söhbətinə dramatik ara verdi, lakin bu qorxu dolu anı çox saxlaya bilmədi. Dinamik telefona Bluetooth vasitəsilə qoşuldu və köhnə mülkün otağında yalnız tonqalın həzin səsi gələn məzlum səssizliyi bir anın içində dəhşətli musiqi və heç nə başa düşülməyən sözlər qışqıran səs pozdu. Yuliya nədənsə bu səsküllü musiqidə qışqırılan sözlərdən ancaq ədəbsiz sözlərə ayırd edə bildi. Sonra ana yataqdan qalxdı və atasının arxasınca mətbəxə keçdi. Vaxt keçdi, o da qayıtmadı.
amma su dammağa davam etdi. Bu sözlərlə Maxwell çantasından bu səfər bir şüşə pivə çıxartdı. Bu dəfə Yuliya dayana bilməyib dilləndi. Hey, sən elə bir maşın sürürsən. Max indi qaldı ona baxıb şüşəni işarə ilə İraya uzatdı. Bu xanım üçündür. Sən məni nə sanırsan? Sərxoş halda maşın sürərkən tutulsam, atam məni diri-diri torpağa bastırar. Yuliya utanaraq günahkarcasına çiyinlərini çəkdi. Gərək o həm diqqət verəydi ki, pivə çox bahalı idi, xaricdən gətirilmişdi. Bunu isə onların qrupunda yalnız İrka içirdi. Daha doğrusu, son vaxtlar içməyə başlamışdı. Allah bilir o pulu haradan tapırdı. Onlar birlikdə eyni kosmetika mağazasında əlavə qazanc üçün işləyirdilər və bu maaşla çox da bir şey etmək alınmırdı. Nəinki bahalı pivə, kinoya, bowlingə, tez-tez getmək, hələ üstəlik keyfiyyətli kosmetika və ya brend paltarları belə almaq üçün mümkün deyildi. Amma necə olursa, İrka üçün mümkün olurdu. Sən niyə etmirsən? Vitya alovun üzərindən Yuliya baxaraq soruşdu. O artıq ikinci şüşəni açırdı. İstəyirsənsə, səninlə paylaşa bilərəm. Alçaq səslə edilən bu təklif nədənsə bir qədər qeyri-müəyyən, iki mənalı səsləndi. Yuliya İraya baxdı. Ona elə gəlirdi ki, o Vitya ilə cütlük idilər. Amma ola bilsin ki, Vitya özü bu barədə heç nə bilmirdi. Bəlkə o, bu iki mənalı səslənən təklifi tək mənalı demişdi. Bununla belə İranın baxışları Yuliyanın doğru başa düşdüyünü göstərdi. Onun heç razılaşmaq fikri də yox idi. Yox, təşəkkürlər. Niyə? Anan sərtdir? Deyə Moti hırıldadı. Yuliya sadəcə olaraq isteza ilə gülümsəyib, başı ilə yox dedi. Əslində, hər şey tam əksinə idi. Amma bunu izah etmək isə heç istəmirdi. Hələ də valideynlərinin evində yaşayan həm yaşıdları heç vaxt başa düşmürdülər ki, heç kim sizə bunu qadağan etməyib, hələ üstəlik sizi idarə etmirsə, içki içmək və siqaret çəkmək tamamilə maraqsızdır. Cəmat, dinləməyə davam edəcəksiniz, yoxsa yox? Max inciyərək soruşdu. Hamı dərhal ona baxaraq maraq göstərdilər və o davam etdi. Deməli, ana da yoxa çıxdı. Uşaqlar otaqda tək qaldılar. Amma mətbəxtə hələ də su damcıldamağa davam edirdi. Nəhayət, böyük qız daha dözməyib valideynlərini axtarmaq üçün getdi və o da geri qayıtmadı. Balaca oğlan yorğanı çənəsinə qədər çəkmiş halda otaqda uzanmışdı. O çox qorxurdu. Nə mətbəxə gedib hamının hara yoxa çıxdığına baxa bilmirdi, nə də otaqda tək qalmaq istəyirdi. Daha çox dözə bilməyib, nəhayət ki, o ayağa qalxıb mətbəxə getdi və orada. Bütün bu ailə üzvlər əl-üzyanın ətrafına yığılıb var gücü ilə kranı vururdular ki, su kəsilsin, deyə İra onun sözünü kəsdi. Motiya güldü. Vitya qəhqəhə çəkdi. Maxi isə yüksək səslə söydü. Hikayənin sonu belə deyil, deyə o itiraz etdi. Onda necədir? Yuliyanın adamı xoflandıran əfsanənin sonuna marağı artdı. Mən də deməyəcəm, deyə Max acıqla dedi. Görünür, o istəyirdi ki, əfsanənin sonuna danışmaq üçün onlar yalvarsınlar. Ancaq bunun əvəzinə İra yenidən gözlərini süzdürərək dedi. Bunların hamısı cəfəngiyatdır. Bu şəhər əfsanəsi belə deyil. Kiçik məktəblərin düşərgədə danışdıqları qorxulu hekayədir. Bəs onda sənin fikrincə şəhər əfsanəsi necə olur? Vitya soruşdu. Müasir şəhər folkloru, tanışlarının, dostlarının və ya şəhərimizdə başına birinin gələn qaranlıq hekayələr. Deyə İra tərəddüd etmədən dedi. Super, hansısa Amerika filmində deyilmiş bir hikmət, deyə Max nifrətlə dedi. İndi belə olur ki, sən heç onların filmlərinə də baxmırsan, deyə Vitya təəccübləndi.
Sən deyildin o, birinci kursda mənimlə qisasçılara baxmağa gedən. Filmdən sonra heyranlığından az qala altına batıran da sən deyildin, yoxsa o başqa Maks idi? Dostu sadəcə inildəyərək çiyinlərini çəkib astaca dedi. Gəncliyin səhvləri. Mənsə düşündüm ki, şəhər əfsanələri əslində real hadisələrə bənzəməyən, hansısa şəhərlə bağlı qorxulu hekayələrdir, Yulia dedi. Praqa golemi və ya Paris katakombalarının xəyalları kimi. Yaxud da deyirlər ki, bizim şəhərimizdə elə bir bina var ki, hərdən onun lifti birinci mərtəbəyə enəndə qapını açmır, əksinə davam edir və sanki zirzəmiyə inir. Amma orada zirzəmi yoxdur. Əslində bu zirzəmi deyil, yeraltı dünyadır. Deyə Modi hekayəsini məşum bir pıçıltı ilə bitirdi. Bu hansı binadır? Vitya istehza ilə soruşdu. Sənə bunu kim deyəcək? Modi qəzəbləndi. İşlə qorxulusu elə budur ki, bu hər yerdə, hər an baş verə bilər. Vitya və İra onu ciddi və bir qədər qorxmuş tonuna güldülər. Ancaq Yulia təşviş içində geri döndü. O, dəhlizin girişindəki çoxdan sökülmüş qapıların qaranlıq boşluğundan səs eşitdi. Sanki kimsə yeriyirdi və qaranlıqda ayağı ilə nəyəsə toxundu. Bu, sizə gülməli gəlir, amma mən eşidəndən pləkənlərlə aşağı düşürəm ki, birdən o liftə rast gələrəm. İnciyərək Moti dedi. Sus, Yulia xahiş etdi. Dostlarının gülüşü, kiçik simsiz dinamikdən gələn musiqi və Motenin zırıltılı səsi onu qulaq asmağa mane olurdu. Vitya Maksa musiqinin səsini azaltmağa işarə etdi və o da nədənsə sualsız itaət etdi. İra və Moti yerində donub qaldılar. Otağın bir küncündə qaralmaqda olan geniş qapılara baxan Yulia'ya diqqətlə baxdılar. Orada nə var? Vitya yerindən qalxaraq sakitcə soruşdu. Bilmirəm, sanki orada kimsə gəzir, indi isə sakitçilikdir. O, yerli ruhdur, deyə Maks səsinə qorxuyu yaradan ton qataraq dedi və bunun üçün Motidən bir dürtmə aldı. Sənə elə gəlir, heç bir səs yad yoxdur. İra elə bunu yenəcə demişdi ki, yeni addım səsləri eşidildi və bu addım səslərini hamı eşitdi. Kimsə həqiqətən də onlara tərəf yavaş-yavaş yaxınlaşırdı. Buranın gözətçisi var? Deyə Moti yerindən sıçrayaraq soruşdu. Hamı qaçacaqmış kimi ayağa tullandı, amma heç kim yerindən tərpənmədi. Hətta qapıda güclü bir kişinin fiquru görünəndə belə heç kim yerindən qımıldanmadı. Yalnız Yulia içəri girən adamı görəndə ancaq azacıq diksindi. O tanış biri deyildi, həm də onlardan daha yaşlı görünürdü. Anlaşılmaz printli, çaplı, bəlkə də qaranlıqda onu görmək sadəcə çətin idi. Köynəkdə olan əzəlli bədəninə yapışmışdı. Oğlan çılpaq əzəlləri, qabarıq qolları döymələrlə örtülmüşdü. Əlləri qara cins şalvarının cibində, dabanlarında metal olan ağır çəkmələri hər addımda cingildəyən kişi onlara yaxınlaşdı. Nə olub? Niyə belə dayanmışsınız? Deyə kişi fısıldayıb, bir neçə addımlıqda dayanıb gülümsədi. Sadəcə ışığa gəldim. Bilirsiniz də, bura ictimai yerdir. Həm də çöldə yağış yağır. Onun da yanmasını gözləmək üçün bura gəldim. Velosipeddə, Maks soruşdu. Motosikldə. Deyə yad adam ona eyni tonda cavab verdi. Mənə də isinməyə icazə verərsiniz? Yulia səssizcə kiminsə yox deyəcəyinə ümid edirdi. Bu yad kişidən onun heç xoşu gəlməmişdi. Onda xoşa gəlməz və təhlükəli bir şey var idi.
Julia yad adamları heç sevmirdi. Axşamları tərk edilmiş mülklərdə tək başına gəzən döyməli yad adamları heç. Üstəlik zalın sınmış pəncərələrindən yağış səsi heç gəlmirdi. Kişinin isə geyimi tamamilə quru idi. Məni tonqala yaxın buraxarsınız, yoxsa yox, deyə yad adam təkrarladı. Sınayıcı baxışlarla onların qrupunu süzdü. Onun nəzərləri İranın üzərində dayandı və Yulia gözünün ucu ilə rəfiqəsinin dərhal çiyinlərini necə düzəltdiyini, demək olar ki, olmayan döşlərini irəli verib daha rahat və cəzibədar bir poza aldığını gördü. Hündür və arıq olduğundan model kimi görünürdü. Buna görə də həmişə kişilərin nəzərlərini özündə cəlb edə bilirdi. Otur, niyə olmasın? Deyə o hamının yerinə cavab verərək başı ilə onu Vitya ilə arasında oturmağa dəvət etdi. Vitya isə layiqliklə gözlərini qıyıb ona baxsa da, o dinmədi. Yad adam isə balaca tonqalın ətrafında gəzdi. Düz çirkli döşəməyə oturub bardaş qurdu və hardansa peyda olmuş siqaret qutusundan bir siqaret çıxardıb dərhal ağzına atdı. Görünür tonqala tərəf gələrkən zənc şalvarının arxa cibindən çıxartmışdı. Maks dərhal fürsəti əldən verməyib ondan siqaret götürdü. Deməli, siz bura tonqal ətrafında qorxulu hekayələr üçün toplaşmısınız? Deyə yad adam ağzından ilk acı tüstü buludub çıxardaraq soruşdu. Yoxsa əl-ələ tutaraq onun üstündən tullanmağı planlaşdırırsınız? O danışdıqca qiymətləndirici baxışları Motenin üzərində biraz dayanıb, sürüşərək hətta bir anlıq Yulianın üzərinə də sürüşdü. Qızın bu baxışlardan daha çox büzüşdü. Onun bu cür baxışlardan heç xoşu gəlmirdi. Ancaq bir-bir cəzibədar pozaları dəyişən İra isə onun tam əksi olaraq bu baxışları açıq şəkildə dəyərləndirdi. Tonqal tullanmaq üçün çox kiçikdir. Ona görə də qorxulu hekayə səndən. Maraqlısın bilirsən. O gözləri ilə kişini yeyirmiş kimi nazla soruşdu. Kişi razılıqla başını tərpətdi. İndi ancaq tonqala baxaraq siqaretdən fikirli halda bir az da çəkib dedi. Hə, var. Tam bura uyğun. Elə bu yer haqqında. Nastasiya haqqında yerli əfsanəni eşitmisiniz? Xeyr, deyə hərə yerindən cavab verdi. Onda qulaq asın, bu çoxdan bir neçə əsr əvvəl olub. Bu evdə bir qız qulluq edirdi. O çox yaraşıqlı, ədəbərşanlı biri idi. Elə olur ki, ev sahibinin gözü ona düşür. Qız da heç etiraz etmədi. Çünki işi nəticədə sahibini razı salmaq idi. Sahib də əvəzində onun üçün paltar, zinət əşyaları alıb hədiyyə verirdi. Hətta onun üçün bir qulluqçu da ayırmışdı. Təbii ki, damarlarında knyaz qanı axan sahibin bu hərəkətini, ailəsi onu heç yaraşdırmırdı, amma susurdular. Öz aralarında danışırdılar ki, subay kişidir. Ona belə şeylər lazımdır, sağlamlığı üçün əlbəttə. Amma onlar bilmirdilər ki, qız sadə bir qız deyil. Böyüyüb başa çatdığı kənddə uşaqlıqdan onu cadugərlikdə günahlandırırdılar. Onun bəd nəzəri var idi. Bəlkə də elə o sahibi bilərəkdən özünə cadugərliklə bənd etmişdi. Çünki ailə sonunda təzyiqi göstərib, onu evləndirdilər. Sahib məcbur qalıb, məşuqəçisini evdən qovmaq məcburiyyətində qalanda hər şey pis bitdi. Sahibin gənc arvadı 6 ay belə yaşaya bilmədi. Xəstələnib öldü. Bəlkə zəhərlə cəbərdib, Vitya qaşqabaqlı fikrin bildirdi. Yox, dedim axı, həmin vaxt o artıq evdə yaşamırdı, kəndə qayıtmışdı. Yeri gəlmişkən heç kim buna məmnun deyildi. Cəmat düşünürdü ki, arvadının ölümündən sonra knyaz məşuqəsini yenə evə gətirəcək. Amma o Avropaya getdi və Nastasiya kətdə qaldı.
Görünür, orada da nəsə baş vermişdi ki, yerli sakinlər Nastasiyaya qarşı olmuşdular. Hətta cəmat onu cadugərlikdə günahlandıraraq suda boğdular. Demək istəyirsən ki, onu su olan imtahandan keçirməyə məcbur ediblər? Deyə Yulia aydınlıq gətirmək istədi. Yad adam başını tərpədərək alovun içinə baxmağa davam edirdi. Nədənsə onun danışdığı əfsanə buna görə də daha qorxulu səslənirdi. Kaş ki, həmin qızlardan biri heç olmasa cadugər olardı, deyə İra pivəsini qurtumlayaraq fınxırdı. Onları boğan əzazilləri üçün şən bir qiyamət edərdi. Nastasiya çox cümançı ilə həqiqətən də cadugər idi, yad adam qeyd etdi, amma özünü qoruya bilmədi. Həm də ona görə ki, o knyazın evində hələ yaşayarkən onunla razılaşması var idi ki, heç vaxt onun portretini çəkməsin. Knyaz evlənmək ərəfəsində həmin razılaşmanı pozdu. O, Nastasiyanın evində heç olmasa belə qalmasını istəyirdi. Ona görə də o bir müddət evində qonaq qalan və Nastasiyanı görən rəssam dostundan onun portretini çəkməsini xahiş etdi. O da gizlincə baxıb, portreti yaddaşından çəkən rəssam heç vaxt ona poz verməyən qızın portretini çəkdi. Knyaz bütün bunları ondan gizli şəkildə etsə də, cuman edirlər ki, həmin portret onun gücünün bir hissəsini özünə çəkib və Nastasiyanı zəiflədib. Ona görə də özünü müdafiə edə bilməyib. Axmağım bir axmaq, deyə Motiya kədərlə köks ötürdü. Bəs sonra nə oldu? Yulia maraqla soruşdu. Yad adam nəhayət ki, gözlərini tonqaldan çəkib başını qaldırdı və düz onun gözlərinin içinə baxdı. Bu baxışlardan qızın kürəyindən üşütmə keçdi. Sonra da tükləri biz-biz oldu. Knyaz vətənə qayıdanda baş verənlərdən xəbər tutdu və qəm dəryasına batır. O, əvvəllər gizli yerdə saxladığı Nastasiyanın portretini yataq otağından asır. Deyirlər ki, uzun müddət oturub sadəcə ona baxırdı. Bəzən də onun portreti ilə danışdığını da işitiblər. Bir səhər isə knyaz portretin yanında ölü tapıldı. Ağızı, ciyərləri su ilə dolu idi. Sanki otağın ortasında suda boğulmuşdu. Demək istəyirsən ki, Nastasiya onun yanına gəlib qisas aldı? Deyə Max həm istehzalı, həm də gərgin şəkildə gülümsəyib soruşdu. Yad adam siqaret kütüyünü odun içinə atıb çiyinlərini çəkdi. Belə deyirlər. Deyirlər, o hələ də haradasa buralardadır. Knyazın ailəsi bir neçə dəfə portretdən qurtulmağa çalışıblar. Onu yandırıblar, suya atıblar, batırmaq istəyiblər. Hara gəldi, tullayaraq atıblar. Ancaq hər dəfə evdə peyda olan portretlə bərabər Nastasiyada da qayıdırdı. Evdə həmişə onun addım səsini eşidən də olurdu. Bilirsiniz də necə olur? Yaş, yalın ayaqların döşəmədə qoyduğu izlərlə bərabər çıxan səs. Bəziləri pəncərədən görünən qadın fiqurasının əksini, bəziləri isə divarda sadəcə kölgə görürdülər. Deyirlər ki, hətta onun hərdən sakit səslə oxumağını da işidiblərmiş. Bütün bunlardan sonra knyazın anası portreti üzü divara asılmış şəkildə gizli otaqda asaraq gizlətməyi, otağı isə əbəd olaraq bağlamağa əmr etdi. Bundan sonra onlar bir müddət Nastasiyanı görmədilər. Amma sonra yenə də döşəmədə yaşayaq izlər görünməyə başladı və hələ də görünür. Belə düşünsək, deyə Vitya mızıldadı. O vaxtlardan bəri bu evin neçə sahibi olub, içərisində nələr baş verib. Hər şey dağılıb, bəzi divarlar uçub. Hələ burada cəmi üç yanığın olub. O portret nə də gizli otaq qalmazdı. Deyirlər ki, o hardasa zirzəmidədir, deyə yad adam etinasızlıqla çiyinlərini çəkdi. Portret nə vaxtdan, nə də ki, yanğından ziyan görməyib. Necə var, elə də qalıb.
Hətta görünür, onun bir neçə dəfə də tapıblar. Çünki ortalığa çıxdı ki, ona sual vermək də olar. Gələcək haqqında fal kimi, əsas odur ki, onu çevirməyəsən. Əgər çevirib baxsan, Nastasiya azad olacaq və bundan da heç kimə xeyir gəlməyəcək. Ortaya sükut çökdü, ancaq alovun xışıltısı eşidilirdi. Tonqalın ətrafına toplaşanlar daxilindəki hissləri bir-üzə verməyərək bir-birinə baxırdılar, sanki əvvəlcə başqalarının hekayəyə necə reaksiya verdiyini, inanıb-inanmadığını görmək istəyirdilər. Bütün bunları sən hardan bilirsən? İra nəhayət ki, sükutu pozaraq yenə də qəmzə ilə yad adama baxdı. Yad adam çiyinlərini çəkdi. Mən yerliyəm. Bu hekayəni burada hamı bilir. Siz deyəsən şəhərlisiniz. İlk dəfədir eşitdiyinizə görəm. Hə, biz İpəklikdən iç, Şilkovadan, deyə Motya dedi və Yulia qıcıqlanmamaq üçün gözlərini yumdu. Nədənsə o istəmirdi ki, özü haqqında bu cür məlumatları yad adamla paylaşsınlar. Adam hələ də quldur kimi görünürdü, çox yaraşıqlı quldur kimi. Gedək o otağı axtaraq, Max gözlənilmədən təklif etdi. Bu gün yad adam təəccübləndi. Sən ciddisən, bu gün Kupula gecəsidir. Nastasiya burada öz evində gəzirmiş kimi gəzir. Onunla görüşməkdən qorxmursan? Niyə? Görüşsək, əla qrup halında selfie çəkdirərik. Kim mənimlədir? O ayağa qalxdı. Ətrafdakı dostlarına baxdı. Bu fikri heç bəyənmədim, Yulia dedi. Kabusdan qorxursan? İra istehza ilə soruşdu. Yox, qorxuram ki, mülkün olan qalan divarları üstümüzə aşağı. Deyə Yulia inciyərək dilləndi. Gecələr zirzəməyə girib orada azma qələ üstəlik, tavan üstümüzə çökərsə, orada ilişib qalmaq fikri heç də ürək açan deyil. Sən də elə, deyə Max hərfləri uzatdı. Mülk 300 il buradadır, dayanıb, hələ bir o qədər də qalacaq. Düşünürəm ki, mən də gedəcəm. İra gülümsəyərək yüngülcə ayağa qalxdı. Vita, bəs sən necə gedirsən? O, sözsüz dərhal ayağa qalxıb cin şalvarlarının tozunu çırpdı. Məcəraya hazır dayandı. Motya könülsüzcə qalxıb hazır dayandı. Yalnız Yulia və yad adam öz yerlərində qaldılar. Bəs sən? İra təəccüblə kişiyə tərəf döndü. Mən qətiyyən ora gedən deyiləm. O, etirazla başını bulladı. Heç bir selfiyə görə ölü ilə qarşılaşmaq fikrində deyiləm. Ondan yaxşı, burada canlı qızla oturmaq istəyirəm. O, yenə qaşlarını oynadaraq Yuliyaya baxdı. Bu baxışlardan sonra qız üçün hər an başına yıxılacağı ilə hədələyən tutqun qaranlıq zirzəmi birdən o qədər də qorxulu görünmədi. O, başqaları ilə gedəcəyini demək istəyirdi ki, İranın üzündəki narazı ifadəni gördü. Deyəsən, o səhv tərəfdə durduğunu anlamışdı. Mən tək qoyma, deyə Yulia İranın əlindən tutaraq pıçıltı ilə yalvardı. Rəfiqəsi onun bu cür hərəkətinin uşaqlıq saydığını göstərmək üçün narazılıqla dərindən köks ötürdü, amma yenə də yerində oturdu. İndi Vitya qaşqabaqlı halda dayanmışdı, amma heç kim ondan qalmasını istəmədiyi üçün Max və Motya ilə birlikdə getməli oldu. Uşaqlar smartfonlarından fənərləri yandıraraq bir-birinə gülünc nidalarla "Mən səni tapmağa gəlirəm, Nastasiya hardasan?" və buna bənzər sözlərlə ruhlandıraraq gözdən itdilər. Nəhayət zalda yenidən yöndəmsiz bir sükut çökdü. Tonqalın alovu da sönməyə başladı. Ona yeni çırçırpı lazım idi. Gedib biraz odun axtarım, deyə yad adam gözlənilmədən təklif etdi. Deyəsən axı orada yağış başlamışdı, deyə Yulia ona inamsızlıqla baxaraq xatırlatdı. Yəqin ki, hər şey yaxşıdır. Üçü də qeyri-ixtiyarı qulaq astı. Yağış nə səsi gəlirdi, nə də ki,
sındırılmış pəncərələrdən onun qoxusu. Bəlkə fikrin dəyişib. Dey yad adam şən səslə zarafat etdi. Gedib indi baxaram. Qapıdan çıxmaq əvəzinə İranın narazı baxışları altında birbaşa pəncərədən küçəyə çıxdı. Fikrimcə burada tez əkilmək lazımdır. Yuliya fikrini bildirdi. Bu adamdan heç xoşum gəlmir. Sən deyilə, deyə İra onun fikrinə şərik olmadı. Düşünmə ki, dünyadakı bütün kişilərin səni zorlamağı, qaçırmağı və ya öldürməyi xəyal edir. Daha təvazökar olmaq lazımdır, Yulçik. Yuliya səssizcə qaşlarını çatdı və daha bir söz belə demədi. Onlar uzun, bir neçə can sıxıcı dəqiqə tam sükut içində oturdular. Gözlənilmədən ürək parçalayan qışqırıq səssizliyi parçaladı. Yuliya ilə İra diksinərək dik atıldılar, ayağa qalxdılar, instinktiv olaraq bir-birinə yapışaraq donub qaldılar. Qışqırıq tez kəsilsə də, bir neçə saniyə sonra yenidən eşidildi. Bu Motidir, deyə İra nəfəsini dərdi. Baxmayaraq ki, qızların ayaqları qorxudan bir-birinə dolaşırdı, hər iki qız qışqırıq gələn tərəfə smartfonların çıxardıb fənərlərin yandıraraq qaçdılar. Moti, hardasan? Onlar zaldan qaçıb hansısa dəhlizə girəndə İra çağırdı. Ancaq rəfiqəsi yanları eşitmədi ya da sadəcə danışa bilmirdi. O sadəcə qışqırırdı. Bir neçə saniyə susurdu. Görünür ciyərlərinə hava alıb yenə sonra qışqırırdı. Geriyi yalnız onu tapmaq üçün qışqırığın ardınca getmək qalmışdı. Qızlar nəhayət rəfiqələrinin qışqırdığı otağı tapanda Max və Vitya artıq orada idilər. Max isterikaya düşmüş qızı qucaqlayıb sirkələdi. Vitya çaşqınlıqla başını yerləyərək oturmuşdu. Nə baş verdi? Yuliya Motyanın yanında diz çökərək soruşdu. Nə olub sənə dovşanım? Deyə İra ayaq üstə dayanaraq daha yumuşaq bir şəkildə soruşdu və başını sığallamaq üçün dostuna tərəf əyildi. O, burada idi. Mən onu gördüm. O mənə, mən burada. Motya özünü ələ alıb aydın cavab verə bilmədiyi üçün sadəcə mızıldandı. Amma dostlarının artıq yanında olduğunu anladığından daha qışqırmırdı. Bu qısa ifadələr Yuliya üçün kifayət oldu ki, nə baş verdiyini anlasın. O qorxu içində ayağa qalxdı, fənəri ilə otağa nəzər saldı. Qapıların burada isə ən azı 3 qapı var idi. Birində uzun ətəyin kənarın döşəmədə görəndə az qala qışqırsın. Bu cəmi bir an çəkdi, onun gözünə görünən bildi, amma bədəninə yayılan dəhşət Yuliyanı təpədən dırnağa qədər iflic etdi. O qorxudan smartfonunu elə güclü sıxmağa başladı ki, ələ ağardı. Yuliyanın bir hissəsi irəli addımlamaq, çıxışa çıxmaq və nə gördüyünə əmin olmaq üçün dəhlizə baxmaq istəyirdi. Lakin içindən gələn səs bunun pis fikir olduğunu israr edirdi. Nəticədə Yuliya iç səsini dinləyib yerində qaldı. Onda digər dostları kimi artıq sakitləşən Motyanın yanında yenidən çömbəlib təsəlli verməyə başladı. Qız artıq sakitləşmişdi və başını Maxın çiyninə qoyaraq səssiz ağlayırdı. Yuliya qıza təsəlli verən sözlər mızıldasa da, qulaqları səsdə idi. Yenə həmin qapıdan ayaq səsləri eşidən kimi başını qaldırdı. Lakin bu səfər qapıda odun gətirməyə gedən döyməli adamı gördü. O, gərginliklə qaşlarını çatıb smartfonun fənəri ilə köhnəlmiş otağın ortasına yığılmış qrupa, sonra isə kabusun getdiyi güman edilən dəhlizə işıqlandırdı. Mən də elə bunu deyirdim, deyə o nəhayət şagirdi danlayan müəllim kimi dedi. Nastasiyanı narahat etməyə ehtiyacı yoxdur. O nədənsə başı ilə işarə etdi və bu dəfə Yuliya dözə bilmədi. Ayağa qalxdı, kişinin yanına gəlib dəhlizə çıxdı.
Yad adamın əlindəki smartfonun fənəri yerə düşdü və orada illərlə yığılan tozun içində yaş, yalın ayağın izləri və ya geyimdən, ya da saçlardan düşmüş su damcıları aydın görünürdü.